Uşaqlıqda güzgü qarşısında oxuyan hər kəs gələcəkdə ulduz olmaq haqda xəyallarla yaşayır. Daha demir ki, şov biznesinin öz qəddar qanunları var. Bizim şov biznesinin isə yalnız bir qanunu var. Məşhur olub toylarda oxumaq. Bu yazılmamış qanunda istisnalar da olur. Və məhz bu istisnalar əsl sənət göstərməyə ilə məşğul olur. Bəs görəsən bunlar arasında super kimdir? Ansamla çalışdığım üçün demirəm. Zeynəb xanım neçə illər Azərbaycanın adını yüksəklərə qaldırıb. Zeynəb xanım daha gəzmədiyi mənə gəlir ölkə yoxdur. Ən böyük sənət, ən böyük belə deyim sima bizim fəxrimiz Emindir. Onun işləri göz qabağındadır. Onun layihələri göz qabağındadır. Onu da vurğulamaq istəyirəm ki, yəni Emin yeganə bir müğənnidir ki, NEK MDB məkanından, hətta yəni Avropada hansı ki mahnıları Britaniya çartlarında ilk yerlərdədir. Səsi əgər nəzərə alsaq, Sevda Rəhbərzadə, Samira. Qadınlardan yəni xüsusi qeyd eləmək istəyirəm. Ayan Babakişiyevadır. Çünki onun layihələri çox gözəl, çox orijinal və digərlərindən qat-qat fərqlənir. Alim Qasımov var, misal üçün deyərdim. O vaxt olub Rəşid Behbudov, o da dünyanın misal üçün gəzib Azərbaycan musiqisindən. Müslüm Baqamayev. İndi hal-hazırda misal üçün Natiq Ritim qrupu, yəni layiqincə təmsil edir. Bizim sənətçilərimiz məsələn ölkədən kənarda təbliğ eləyirlərsə bizim sənətimizi, onlar bizim ölkədə bir o qədər təbliğ olunmurlar. Məsələn, əgər müqayisə etsək, tutalım Rusiyanın şov biznesi, elementar olaraq hər hansı bir sənətçi, hansı bir ölkəyə qastrola getdirsə, bu işıqlandırılır yetərincə, bir çox proqramlara dəvət olunur. Yəni, qürur olan bir şeyi təbii ki, qürurla qeyd etməlisəm. Toy ulduzlarının da öz bərk gedənləri var. Bilirsiniz kimlərdir? Hamzı, yəni ki, özünə görə xüsusi aparan, amma mənim üçün qeyri-adi toy aparan yox. Mənə görə Faiq Ağayev, Abbas Baxırıb. Faiq Ağayev də yaxşı toy aparır, Nadir Qafarzadə, Elton, Abbas, Ayaz, Zamiq, sonra mı kimi deyim sizə? Ən maraqlısı mənim fikrimcə Faiq Ağayevdir. Doğrudan çox maraqlı aparır, həm bir aparıcı kimi, həm də bir müğənni kimi. Belə deyində, o zajıqayət, svazmən. Və Nadir Qafarzadə. Bugünkü buraxılışımızın qəhrəmanları şov biznesin iki cazibədar xanımı olacaq. Beləliklə, bir tərəfdə həmişə uzun saçlı Natavan Həbibi, o bir tərəfdə isə həmişə qısa saçlı İradə İbrahimova. İradə İbrahimova Natavan Həbibiyə qarşı bərk gedən kimdir? O mahnıları qulasanda daha da adama feyziyab olur. Bu, təbii ki, mənim üçün Natavan Həbibidir. Natan ifasını da çox sevirəm, bəyənirəm onun texnikasını, ifasını. O, mənim ruhuma daha yaxındır. İradə İbrahimova, belə deyək də, ərə gedməmişdən qabaq çox fəalıydı, çox işləyirdi, amma ərə gedəndən sonra o hələ bir fəaliyyətini zəifləyib. Lab, yəni, axırları götürsək nəzərdə, yəni son günləri götürsək nəzərdə, mənə gəlir ki, İradə biraz başqa qarşıq olduğu üçün, yəni başqa ölkədə olduğu üçün Natavan xanım daha çox televiziya ekranlarını görsənir. İradə qoç, Natavan isə buğa bürcündəndir. İradənin sevdiyi yeməklər milli mətbəxə, Natavanın isə Çin, Türk mətbəxinə və anasının bişirdiyi bütün milli yeməklərə aiddir. İradə rəsim çəkməyi və makyaj etməyi, Natavan isə piyanada ifa etməyi və toxumağı sevir. Bundan başqa o, ayaqqabı və ətirləri kolleksiya edir. İradə İbrahimova yoxsa Natavan Həbibi super kimdir? Zənnimcə Natavan olacaq. Niyə görə fikrimi deyim? Çünki Natavan, belə deyim də sizə, o daha insanlara yaxındır. Daha insanlarla Azərbaycanda nəzərdə daha çox ünsiyyət olur. Həm fanatları ilə, həm kütləvi informasiya vasitələri ilə. Və zənnimcə o daha çox rəğbət qazanıb, neyə ki, İradə İbrahimova. İradənin bir mahnısı var idi, bu yaxınlarda dinləmişdim, ritmik bir mahnı idi. Belə oynaq bir mahnı, məsəl üçün sükan arxasında olandı, mənim xoş gəlir.
İbrahimova İradə Vəlihət qızı 1980-cı ildə aprelin 3-ü Bakıda anadan olub. Valideynləri mühasibatçıdırlar. Ailədə 3 bacıdırlar. Uşaq yaşlarında oxumağa başlasa da ilkin xüsusi musiqi təhsili almayıb. Tam adı Natəvan xanım olan Şamil qızı Həbibova 20 may 1981-ci ildə Türkmenistanın Krasnovodsk şəhərində anadan olub. Ata iqtisadçı, ana isə Evdar xanımdır. Ailədə 2 bacıdırlar. Natəvan artıq 6 yaşından musiqi dərslərinə gedir, 9 il skripka dərsləri alır. Bu səbəbdən o ilk xalaya yiyələnir. Fikrimcə Natəvan seçiləcək, amma ürəyimə dağım ki, elə bil İradə İbrahimov seçiləcək. Natəvan məsəl üçün çox həzin mahnıları var ki, bəzən olur da qəmli olduğum zaman bir xəyalları dağılmaq istədiyin anlarda onu dinləmək məsəl üçün mənə xoş olur. Hesab 0-1. Uşaqlığını Türkmenistan'da keçirən Natəvan burada bir çox uşaq müsabiqələrində iştirak edib. 10 yaşında Türkmenistanın gənc ulduzları və gənc istedadları rəqs müsabiqəsində Grand Prix'ye layiq görülüb. 12 yaşında isə 7-17 müsabiqəsində rəqqas kimi iştirak etmək istəyərkən ona rəqqaslara daha yer qalmayıb, bəlkə oxuyasan, dedilər. Elə o gündən etibarən Natəvan oxumağa başlayıb və müsabiqənin 93-cü il buraxılışının Grand Prix mükafatçısı olub. Hər bir müsabiqə bir yarışdır. Adam öz potensialını, öz istedadını göstərməyə imkan yaradılır ki, göstərsin. Və müsabiqələr hər bir müğənnilik üçün təkmilləşməsində böyük bir önəm kəsb edir. Ona görə müsabiqədə iştirak mütləqdir. Və hesab edirəm ki, kim ki, nəinki söhbətlərindən getirir, ümumiyyətlə, kim ki, müsabiqələr ümumiyyətlə qaçır və iştirak eləmir. Onun üçün biraz çətindir özünü təsdiq eləmək üçün. Bəncə olmalıdır ən azı istedadları yetişdirmək üçün. Yəni, laqdan tutaq ki, dünən Qızıl Tükanında satıcı olub da bugün gəlib müğənni olmasın. Ən azı səsindən, ifasından savay, heç olmasa biraz da intellekt olmalıdır ən azı. İradə də həmin 7-17 müsabiqəsinin Azərbaycanda keçirilən seçim turlarında iştirak edib. Turları uğurla keçən İradə bu müsabiqənin davamı sayılan Ümid 95-in Grand Prix-sini alır. Çox maraqlıdır ki, bugün uşaqlardan hansından soruşsan ki, böyüyəndə nə olmaq istəyərsən? Bizim vaxtında təbii ki, cavablar başqa idi. Həkim olmaq istəyirəm, müəllimə olmaq istəyirəm və s. və əlaqlı, hətta kosmonavt olanlar da var idi. Amma indi təbii ki, əksər uşaqlar ya siyasiyyətçi olmaq istəyir, ya da ki, popülar. Yarışmaları mütləq lazımdır. Hal-hazırda Allah can sağlığı versin bizim hörmətli Azərbaycanın birinci xanımı, UNESCO Qonaq Xoşmağının misafiri Mehriban xanıma ki, yəni muğamı qaldırıb bir dəqiqə çox yüksək səviyyəyə. Yəni təbii ki, uşaqlar da orada yarışmalar iştirak edir, orta yaşda. Hər iki xanım müğənni bu yeni yetməlik aktivinə görə hərəyə bir xal qazanır. Hesab 1-2. Əla nəticədir, amma elə həmin 95-ci ildən Həbibi Türkmenistanda bu müsabiqənin artıq jüri kürsüsündə eləşir. O məsullara qalsa, o ən məsullar elə Natəvan Həbibi. Hesab 1-3. Müsabiqədə qalib olan İradə elə həmin ildən profesional solo fəaliyyətə başlayır. Natəvan isə bu fəaliyyətə yalnız Bakıya köçdükdən sonra 1999-cu il Vaqif Gərəzədənin Double Trio qrupunda başlayacaq. Natəvan yəni sonralar gəldi yəni Azərbaycanda, yəni yavaş-yavaş puxtələşdi də. Amma ona qədər artıq İradə özünü tanıtmışdı da. Fərq eləmir, insan qrupda oxuyur və yaxud o solo kariyeri qurur. O insanın özündən asılıdır, onun potensialının asılıdır. Əgər o insanın içində o qığılcım varsa, o həvəs, o istək və təbii ki, bacarıq varsa, istəyir o qrupda olsun, istəyir o solo ifadə, o mütləq özünü bir üzə verəcək, mütləq. Bərəzadə məktəbi çox gözəl, çox dəyərli, amma yenə də təkrar edirəm, yəni zənnimcə söhbət Vaqif Gərəzadənin hətta məktəbindən yox, şəxsən insanın özündən gedir. Yəni, Vaqif Gərəzadənin məktəbindən bir çoxları çıxıb və bir çoxları uğur qazanıb, amma hamısı da yox. Bu dəfə xalı İradə qazandı. Hesab 2-3. Bu ərəfədə hər iki xanım ali təhsilə yiyələnir. Natəvan Moskva Universitetinin psixologiya fakültəsində, İradə isə Xəzər Universitetində, daha sonra isə Milli Konservatoriyada təhsil alır. İnsanın fitri istedadı varsa, onun bəlkəm də haradasa ehtiyac yoxdur. Məsəl üçün, mən müqayisə eləmirəm, sadəcə faktla danışıram ki, Rəşid Beybudur. Onu da, belə deyim, ali savada olmayıb musiqi sahəsində, amma görüm, dünyanı fərqli edir. Dünya musiqisindən danışanda, tutaq ki, Al Jironu soruşanda, Aretha Franklin'i soruşanda və digər elementar olaraq, George Michael'ı soruşanda, hə, deyirlər ki, kimdir ki o, mən dəhşətə gəlirəm ki, sən bu sahədə olasan,
ən azı heç olmasa bir gün olmalıdır. O Azərbaycanlı deyil mi onu? O məni tanıyır. Natəvan xanım işləyir öz üzərində və İradə xanımda biraz boşluq əmələ gəlib. Övladı olandan sonra ona görə də yəni ki onu da qınamırıq. Ali musiqi təhsilinə görə İradə Natəvanı qabaqlayaraq hesabı bərabərləşdirir. Hesab 3-3. İradənin çıxış mahnısı elə 7-17 məzunu olan Vüqar Bəxtiyar ilə duet oxuduğu Qonşu Qız mahnısı olur. Elə ilk klip də bu mahnıya çəkilir. Natəvan isə çıxış mahnısı və klipi çox-çox sonra 2006-cı ildə Mən Səni İtirsəm adı altında məşhurlaşır. Belə deyim də, zamanında, məsəl üçün, İradə çox populyar idi. Həddindən artıq populyar idi. Hətta ki, o vaxtı... Belə deyək, o qədər röyə o qədər populyar deyildi, əgər yadınızdadırsə. Hit mahnılar daha çox zənnimcə, məsəl üçün, Natəvan xərb edədir. Bax, Natəvanın ifa tərzi daha çox Avropa sayağıdır. Onun o texnikası, ifası. Məsəl üçün, İradədə daha çox millilik var və bir balaca, bəlkə yanılıram, amma mən bir tamaşaçı kimi deyə bilərəm, dinləyici kimi deyə bilərəm, şərq aləminə daha yaxındır. Heç inansız yadıma düşən bir dəqiqə bir-iki dən mahnıları var ki, misal üçün Natəvanın da İradənin də Bu, yaxşı mahnıdır Natəvan xan mahnısı. Mən səbir mahnı seçəndə qurarsam da mən daha çox Natəvan üstündə deyirəm. Hesab 4-3. Solo fəaliyyətləri dövründə Natəvanın 8, İradənin isə 10-dan çox klipi var. Bir damcı kökəldərdim Natəvan xanım. Bir damcıla belə çox, yox. Və heç vaxt mən sevmirəm Natəvan xanım eynək taxanda. Bax, İradənin gözləri çox gözəldir ondan sonra. Ümumiyyətlə, o üz quruşum çox xoşuma gəlir. Natəvan xanım biraz, mənə gəlir ki, biraz arıqdır, yəni ki... İradə xanım ondan nisbətən bizə doğuldu. Bəlli idi ki, ana olmuşdu, bir bağcı əlavə çəkisi var idi, amma bu yaxında onu bir qonşu kanalda gördüm, çox gözəl də görsənirdim. İkisi də gözəl xanımdır. Natəvan üz cüzgiləri daha xırdadır, daha incədir. Məsəl üçün, Natəvanın saçları çox gözəldir, onu çox sevirəm saçlarını. Hesab 5-3. Digər bu kliplərin çəkiliş fərqinə baxanda, onlar arasında ilk dəfə xaricdə klip çəkdirən Natəvan olub. Belə ki, onun Ulduzlar Yandı mahnısına klip 2007-ci ildə İtaliyada, daha sonra Ehtiyacım Var və Ehtirazım Var mahnılarına Rusiyada çəkilib. O mənası nədir bir dənə mənə deyin? Tutaq ki, gedib, lap belə 100 minə getdi o klipi çəkdirdi, gətirdi, nümayiş etdirdi. Nə olsun? Bax, o klipi çəkdirib də elə məsələn deyirəm də, doğrudan da gündəmdə baxılan, reytingdə olan xarici kanallarda yayınlansa, hə, ona deyərəm ki, bərəkallah. Çox gözəl baxıram, yəni xaricdə klip çəkdirməyə. Yenə deyərdim, bu sadəcə ürək istəməyinə əlavə gəlir. O, öz üçün yenilik kimi baxır buna. Misal üçün, yəni artıq Azərbaycanda bir neçə klip çəkdirib, 4-5 klipi var, misal üçün. Fikirləşdir ki, yenə də Azərbaycanda, yenə hansısa məkanda çəkdirmək, yəni burada fərqli bir şey olmayacaq. Mahnın fərqi olur. Mahnı başqa bir mahnıdır, ya sözlər, ya musiq bir başqa bir janrdadır. Amma məkan eyni məkan, misal üçün, Azərbaycan daxilində. Bilməzdim ki, xaricdə hansısa bir klip çəkirsə, o daha uğurlu olur. Yəni, bizim insanların belə bir şuurunda belə bir virus var da. Yəni, xarici nə varsa, nə gözəl, nə qəşəng. Halbuki, heç belə də deyil. Bizim rejissorlarımız var, çox gözəldir, əl işləri var. Hesab 5-4 İradənin 3, Natəvan isə cəmi 1 albom var. Natəvan albom çıxartmamağının səbəbini albom piratçılığı ilə bağlayır. Natəvan biraz estradan dərinliyinə oxumağı bacarır. Bizdə rəqabət yalnız toylardadır. Ancaq sənətdə rəqabət olduqca azdır. Bəlkə olsaydı, bizim şov biznes dilimə gətirə bilməmək. Çünki nə şov var, biznesdə o toy sayəsidir. Mən ona sənət adlandırmaram. İradə xanım daha çox biraz millizmə səsi daha çox yaxındır.
bəzən müsahibələr alanda jurnalistlər soruşur ki, hal-hazırda nə işlə məşğulsuz? Məsəl üçün, deyiz qalibi, mən müğənni nəyin eməlidir? Müğənni işləməlidir də, düzdür, mahnı yazdırmalıdır, nə bilim, klip çəkdirməlidir, konsert verməlidir. Axırıncı dəvə yadınızda da kimisə möhtəşəm konsert olub. Mənim yadımda deyil. Mənim fikrimcə hal-hazırda Nataman xanımın daha çox mahnıları, yəni xitli səslənir Azərbaycanda. Hesab 6-4. Solo fəaliyyətə başladığı ərəfədən Natıvan bir çox iri musiqi müsabiqələrində iştirak edib. Bura 2008-ci ildə nömrə 1 televiziya müsabiqəsi də daxildir. Bu zaman Natıvan soyuq müharibə olduğu xalq artisti Aygün Kazımova ilə olan duelində ona rekord SMS sayı ilə qalib gələrək çox böyük səsküyə və uzun müddət söz söhbətə səbəb olmuşdu. Bundan əlavə, o, Bakı gecələri 2009-un Grand Prix mükafatçısı və 2011-ci ildə Pamukkale-də keçirilən Türk Vision Festivalının iştirakçısı olmuşdu. İradənin isə solo aktivində bu miqyasda müsabiqə və festivallar hələ ki yoxdur. Yəni təqdimatda filan müsabiqənin nailiyyəti, filan müsabiqənin qalibi, filan müsabiqənin nəm-nəyi, iştirakçısı, nəm-nəyi, Səlim Abbasov. Gör, nə qədər fərq var. Bir nə qədər bizim müğənnilər digər ölkələrdə özünü ad elətdirsələr, bu ilk növbədə bizim fəxrimizdir. Bir arada çox məşhurlaşdın, populyarlaşdın və ondan sonra düşünürsən ki, yox, mən artıq stabil öz yerimdəyəm. Öz yerimdə atdımlayacağım. Yox, elə olmayacaq. Hesab 6-5. Bir çox xırda solo layihələrdə çıxış etsə də, Natıvan hələlik ölkənin əsas səhnəsi olan Heydər Əliyev sarayında konsert verməyə müəssər olmayıb. İradə isə məşhurluğunun pik sağında 2004-cü ildə Bahar Çiçəyi adlı solo konsertlə çıxış edib. O, vacib deyil solo konsert vermək, amma olsa gözəl olar. Yəni, sən ola bilər, yəni... Özvə axan olmaya bilərsən. Yəni, konsert boyu nə üçün lazımdır? Tamaşaçının istəyini həyata keçirtməyə, ya pul qazanmaq üçün. O, heç bir müğənni mənə elə gəlir bugünə qədər konsertdən demək olar ki, qazanmayıb. Bəlkə yanılıram, bu mənim fikrimdir. Ən azı o çabanı görürəm də, o əziyyəti görürəm ki, onlar necə o konserti reallaşdırırlar, hazırlayırlar, küllü miqdarda pullar tələb olunur və onun müqavirində qazanırlarmı? Yox, məncə. Solo konserti o adam verər ki, solo konserti, o özünə əmin olsun ki, o zalı yığacaq. Əgər o əmin deyilsə, o zalı yığmayacaqsa, məsəl üçün, indi var indi müğənnilər ki, məsəl üçün də kimsə solo konsert keçirdi və bilirəm də, bir jurnalist kimi bilirəm. Və o tutaq ki, zalı doldurur, nəyə nəsə alın, biletləri paylayır. Natıvan xanım verməyibsə konsert, mən istəyərdim ki, o da konsert versin. Yəni, ən azından, yəni imtihan kimi olur da bu. Yəni, sən neçə illər oxuduğun mahanları artıq canlı şəkildə, canlı musiqilərlə bir yerdə, canlı olaraq, yəni, İnsanlarımız üçün, bizim Azərbaycan xalqı üçün sən ifadə etsən onu. İnsanlar da görəcəklər ki, sən bunu canlı şəkildə necə oxuyurdun, yəni belə deyək, fonoqram şəkildə necə oxuyurdun. Yəni, düzgün bilet satılsın və insanlar bilet alsın, gəlsin o proyektə, o indiki zamanda çətin kimsə zal doldura bilər. Gedirik konsertə, otururuq, xalq mahnılarını dinləyirik, düzdürmü? Estrada janrında olan sənətçilər, müğənnilər. Mən onu elçənliyində də qulaq asıram o bəstəkar mahnılarını və yaxud da ki, xalq mahnılarını. Mən istəyirəm ki, mənim estrada janrında ifa eləyən sənətçilərim mənim üçün şov göstərsin. Niyə gəlib hansısa Rihanna gəlib mənim burada? Hansısa deyəndə əslində dünya müqyasında bir ulduzdur. Yəni, gəlir burada şov göstərir və küllü miqdarda da pul qazanır. Niyə mənim sənətçim bunu etməməlidir? Niyə? Yox, mən inanmıram ki, onlar zal doldura bilərlər. Hesab 7-5. Yaradıcılığı əlvan rənglərə boyayan məqamlardan biri də repertuardakı duetlərdir. Bu cəhətdən Natıvan hətta lovğalana da bilər. Belə ki, Mir Yusif, İzzət Bağırov, Zamiq Hüseynov kimi məşhurların da adı yer alan siyahda 15-dən artıq kişi müğənnisinin ismi var. İradə isə yalnız Elçin Cəfərovla oxuduğu Rafet El Romanın repertuarından tanınan Seni Seviyorum dueti ilə yadda qalıb. Duet çox gözəl bir şeydir. Çünki insan özünü digər tərəfdən göstərmək istəyir. Yəni, göstərə bilər ki, kimdən sənə necə ifadə verir? Yəni, səslər uyğun gəlsin, mahnı maraqlı olsun. Fasilə verib deyənə bilmirəm, ona görədir. Yoxsa, yəni, başı qarışıqdır. Allah onu, yenə deyirəm, ailəsini xoşbəxt eləsin. İradənin mən bildiyimə bu yaxınlara bir verişə baxdım. Orada söylədi ki, mən zamanımı evladıma
sərf edirəm. Məncə də ki, doğru da eləyir. İnsanlar həmişə nəsə bir yenilik gözləyir. Və hər bir müğənni eyni amplada çıxış eləyəndə keçdəz insan bezdirir. İkisi də iradənlə, misal üçün, özünə görə şirinliyi var Natavanda. Yenə deyirəm, daha çox Natavanı biraz efirlərdə biraz, yəni Şirin xanın kimi özünü çox göstərir. Natavanın danışığında o müəyyən hərflərin yumşaq səslənməsi belə ona bir özəllik verir. Hesab 7-6 Müğənlərin mahnı yazmaq həvəsi də yerli şov biznesdə son dəbin tendensiyalarındandır. İradə hələlik bu dəbdə ayaqlaşmasa da, Natavan artıq birini yazmağa müəssər olub. Bu, onun repertuarına yenicə daxil olmuş Qismət Ayranda mahnısıdır. Hansısa bir veriliş idi, mənim yadımda Natavanı biz çağırırdıq. Və ona zəng elədim öz nömrəmdən, şəxsi nömrəmdən. Yəqin ki, bəlkə bilmirdi ki mənəm, hətta mesaj da attım. Yəni, səs-səmir gəlmədi, hərçənd ki, onların marağındadır da, düzdürmü? Mən aparacağım, mənim üçün fərqi yoxdur, bu qonaq olmasın, başqası olsun. Ona görə həm bir balaca pafos olmasa, ümumiyyətlə, bizim müəyyən sənətçilərimizə çox rahat olar. Məclisə girdinsə, yəni, musisələ salamlamalısan. Hərdən olur ki, bəzi müğənlərimiz var ki, misal üçün girirlər, musisini salamlamadan hələ təqdim ilə götürür mikrofonu, təbrik edib başlayır. Disklə oxumağa, yəni oxudu, elədi, sonra canlı musiqi, yəni oxu nə çox sağlam bir şey çıxıb gedir. Lazımsızdır bir 5-6 dənə telefonu özündə gəzdirmək və o telefonlara cavab verməmək. Və əminsən ki, yaxınlıqdadır, dayanıb ona cavab verir ki, dənək girmək yoxan, birazdan zəng edərsin. Hesab bərabərləşdi. 7-7 Milli kinematografiyanın inkişafı ilə müğənnilər özlərini aktor kimi sınamağa başlayırlar. 2008-ci ildə Natavan Ayrılıq İmiş adlı bədii filmdə baş rol canlandırır. Daha sonra 2011-ci ildə Natavan Azərbaycanın ilk milli hip-hop müzikli olan Leyli və Məcnunda Leylini oynayır. Çox gözəl, çox əla. Yəni, Natavanın artıq uğurudur ki, yəni, Leyli Məcnun, Leyli rolunda yəni, çıxıb yəni, özünü sübut edir. Mən deyərdim ki, bir çox misal üçün filmlər var ki, yəni, maşallah bu dəqiqə çox sevindiririz ki, Çox sevindiricidir ki, Azərbaycanda bir-birindən gözəl seriallar çəkilir. Nizami Gəncəvi həsr olunmur və o proyektdə Leyli obrazını canlandırmışdı. Çox çətin bir obraz idi və mən belə baxdım, nəyə ki mənim və bir çoxların xoşuna gəlirdi ki, necə o partiyaları ifadə edir. İradən isə aktorluq potensialı hələ də kəşf olunmuyub. Hesab 7-8 Qız ağacı, qoz ağacı, hər gələn bir daş atar və nəhayət bu atlan daşlardan biri 2009-cu ilin aprelin 5-də İradə İbrahimovanı Türkiyə vətəndaşı Ceyhun İzərə zövcə elədi. Bu xoşbəxt nigahdan 2010-cu ilin noyabrında İradənin İpək adlı qız övladı dünyaya gəlir. İradənin ailəsi sağlam ailədir və sevgi üzərində qurulmuş bir ailədir. Hərçənd ki, çox insanlar çox söhbətlər eləyirdilər ki, bu sadəcə olaraq göstəriş üçündür, bu sadəcə olaraq baxarsız bir müddətdən sonra İraq olsun, ayrılıb qayıdacaq, amma yox. Müğənnilər içində, misal üçün, ailə qurmağa, yəni, biz baxmıram. Yəni, niyə də ki, yəni, bir misal verir, meşə çaqqalsız olmaz. Hər yerin pisi də var, yaxşısı da var. Yəni, bu sənət aləmində də ən yaxşı belə xanımlarımız da var. Amma mən müğənni, yəni, incəsənət aləmində istəmərəm. İstəyərəm ki, misal, başqa bir sahədə. Yəni, ən azından savadlı birisi olsun. Yalancı ailədirsə, sadəcə olaraq kimsə desin ki, filan kəs evlidir, amma hər kəs öz həyatını yaşayacaqsa, mən onu qəbul etmək istəmərəm. Ailə sənətdə təbii ki, hardasa maneçilik var. Çünki, məsəl üçün, insanın həyat yoldaşı var, balası var. Onlar daha çox fikir getirmək istəyir. Təbii ki, o müəyyən qədər maneçilik törədir. Yəni, kişilər üçün mənə gəlib bir o qədər problem olmur. Xanımlar üçün təbii ki, biraz çətindir. Çünki hər kəs, əlaxsus da bizim Azərbaycanı mentaliteti nəzərə alsaq, milli dəyərlərimizi nəzərdə tutsaq, çox ailələr istəməz ki, təbii ki, onun evinin gəlini üzdə olsun, öndə olsun. Bəlkə də bu qısqanclıq hissləridir, bəlkə də bu sadəcə olaraq istəmir də ki, onun həyat yoldaşına kimsə tanısın, niyə o gündəmdə olmalıdır, niyə o müzakirə obyektinə çevrilməlidir, ona məxsusdur. Natavan isə hələlik subaylıq sultanlıqdır devizi ilə yaşayır.
Hesabı yeniden bərabərdir. 8-8. Ailə vəziyyəti ilə əlaqədar Türkiyədə yaşayan İradə fürsəti fövdə verməyərək Türkiyə şov biznesinə qoşulmaq qərarı verir. Bu münasibətlə Türkiyə türkçəsində bir neçə mahnı yazdıraraq onlara klip də çəkdirdi. Natıvan isə Rusiya şov dünyasına daxil olmaq şansını məşhur prodüser Max Fadeyev ilə reallaşdırmaq istəyirdi. Natıvanın səsinə vurğu olan bəstəkar prodüser ona öz bəstəsini təmənnası olaraq hədiyə edir. Sonradan sözləri ərəbcə yazılacaq mahnı Həbibi adını alır. Hazırda Rusiyada ən bahalı bəstəkar sayılan Fadeyevin bir mahnıya görə aldığı ən kiçik qonorar 150 min avrodur. Bildiyimə görə Rusiyada qat-qat çox vəsait lazımdır ki, Türkiyədə. Digər tərəfdən birincisi belə deyim də, Türkiyə bizə daha belə qardaş ölkədir və orada özünü təsdiq eləmək üçün daha çox belə də şərait var, imkan var. Rusiya biraz qərb, bizim üçün qərb yerdir. Onun üçün ona görə orada daha çətin ola bilər. Məsələn, İradənin yerində mən olsaydım, çox gözəl bir ailəsi var, çox gözəl övladı var. Allah nəzərdən saxlasın. Yaşasın öz həyatını. Ara sıra gəlir ölkəsində, məmləkətində tanınır. Məncə bu ona kifayətdir. Bundan sonra gedib o türk, bilirsiniz necə, ora tamamilə başqa bir mühitdir. Orada heç vaxtı sənə icazə verməzlər. Ya gələk sənin arxanda elə güclü insanlar dayansın ki, hər nöqtəyi nəzərdə. Burada təbii ki, birinci nömrədə maddiyyat var. Yaxşı güclü prodüser komandası olmalıdır, menedjerlərin olmalıdır ki, kanallara, düzgün kanallara çıxışların olmalıdır ki, sən orada deyə bilərsən. Tək istidadla, tək vəsait qoymaqla, tək gözəl kompozitorlar, məsələn, rejissorlar cəlb eləməklə tək onun uğur qazanmaq olmuyor. Yəni, xüsusi nəsə bir taktika, bir strategi olmalıdır ki, yəni bu uğuru gətirib çıxsın. Qalı ki, Rusiyanın bazarı çox güclüdür, bir dəqiqə hal-hazırda çox güclüdür. Yəni, show biznes bazarının geri söhbəsi, Türkiyənin də. Valla, mənə gəlir ki, Rusiyadan daha çox, yəni, Avropa ölkələrinə getmək ola bilər. Mənim fikrimcə daha çox şans İradə İbrahimovadır. Var, yenidirəm, hər şey maddiyyatın üzərində dayanır. Bilirsiniz niyə? Çünki Natıvan əslində qalsa, yenidirəm, Moskvanın, Rusiyanın ən yaxşı prodüseri ilə çalışdı. Və bu artıq bir uğurdu, çox gözəl mahnılar yazdırdı. Bilmirəm, bəlkə indi Natıvan sadəcə olaraq həvəsləndirmək lazımdır. Bəlkə ona da yaxşı bir işçi qrupu olmalıdır ki, mükəmməl bir, burada bir prodüser olmalıdır ki, onun üzərində işləsin. Amma bir nümunə göstərdim ki, yəni, Brilliant Dadaşovu neçə ildir, məsələn, Türkiyədə işləyir, çalışır, öndə geçsin, müxtəlif proyektlər həyata keçirir. Amma, məsələn, bizim Türkiyə mətbuatını izləyirik, bir o qədər orada populyar olmadılar ki. Türkiyə şov biznesi, bilirsiniz, Türkiyə Azərbaycan deyil. Bizim elementar olaraq şov biznesimizə girmək o qədər asandı ki, o qədər asandı. Amma mən ən azı bu praktikanı yaşamışam. Bilirsiniz ki, mən Türkiyədə yaşadım, orada özəl kanalda çalışdım. Oksana Fyodorova kimi, sonra Vera Brejneva kimi, Jennifer Lopez kimi, məsəl üçün Aygün Kazımova kimi görüşdə xanım ana olub, amma ki, yenə də sex symbol adını qoruya bilir, saxlaya bilir, belə. Amma Natavan, subay olanda isə Natavan xanım kimi, İradə xanım hələ sex symbol tituluna gelib çatmır. Hələlik xaricdə tanınmaq nə İradəyə, nə də Natavana müəssər olmasa da, bu yarışda mahnısının maddi dəyərinə görə Natavan qalib gəlir. Hesab 8-9. Beləcə, verdik-vermək məqamı yetişdi. Duetlərlə eksperiment etməkdən qorxmur ki, qorxmur. Mahnı yazır, yazır. Yerli və beynəlxalq müsabiqə və festivallarda iştirak edir, edir. Film və müzikallarda, baş rollarda oynayır, oynayır. Və bugünkü ulduz döyüşünün qalibi Natavan Həbibi. Qayalardan mı qopdun?